Salam uşaqlar, axşamınız xeyir. Bugün deməli neçənci gün oldu artıq? 48. 48-ci gündür. İndi bir dənə səsi falan yoxuyum. Davam edəcəyik. Dünən qaldığımız yerdən. Okay. Səs qaydasındadır. Yep. Qaydasındadır, baxıram. Salam Məhəmməd. Bugün yenə threadimi, bəli. Yes, qaldığımız yerdən davam edəcəyik. Dünən qalmışdıq, deməli, hansı mövzuda? Doğrusu mövzular da yadıma çıxıb. Yayına baxıram deyə. Salam, thread bitmir ki, bitmir. İstəyirəm ki, ətraflı öyrənək. Sualım qalmasın. Dünən burada qalmışdıq. Deməli, volatile, atomic, synchronized keywordlərini izah edirdi. Doğrusu bununla bağlı bir dənə məqalə oxuduq. Orada volatile, atomic, bir də reordering izah olunurdu, hansı ki bu burada. Sadəcə istəyirəm tezdən bir də bu birisi tərəfdən oxuyaq. Anderson'a apply etmişsiniz, ingiliscəsində var. Anderson'a burada Digital Innovation Agency deyirsən, orada nədiklərini deyirdiniz. Onların şərtləri çox qəribə idi. 1 il yarım bizlə işləməlisiniz. Nə bilim, işləməsəz bizlə 2000 avro ödədilər, yoxsa nə qədər bizə ödəməlisiniz. Və qəribə şərtləri var idi Anderson'un. Dipnot thread sualları intervyularda çox istifadə edilir AZ-də. Çox adam deyir ki, thread sualları ən çox istifadə edilən suallardandır. Sonra data structure, design patternlər, bir də hansı dili ilə bağlı intervyu getmişsə, onun core sualları olur deyirlər. Orada müraciət elədim. İntervyu mərhələsində HR-la. Dedim ki, bəs mən Azərbaycan vətəndaşı deyiləm, problem olar işləməkdə. Onu Azərbaycandan axtarırdılar ki, qoşula bilsin kimsə Anderson'a. Bunu dediyim yerdə dedilər ki, yaxşı ki, bildirdiniz bizə. Biz bununla bağlı araşdırıb sizə deyəcəyik. Sonra dedilər ki, şərtlər fərqlidir. Mən də suallar falan verdim. Axırda elə oldu ki, alınmadı. Amma bu qədər deep dive ehtiyac yoxdur. Əsas mövzu mikroservis və core Java-dır. İndi əslində bir neçə artikel var. Onları keçib, sonra deadlock falan ardından əsas mövzuların üzərindən keçə bilərik. Gürcüstan vətəndaşı kimi apply edində olmur ki. Bilmirəm, doğrusu sonra heç baxmadım. Anderson elə də ürəyimi açmadı. O qəribə şərtlərinə görə.
Burada da müraciət etsəm böyük ehtimal deyəcəklər ki, hibriddir, şirkətdə olmalısınız filan. Səhv eləmirəmsə mən bunu Gürcüstan... yox, bu Azərbaycan müraciət eləmirəm. Bunlar tələb edir ki, olasınız ofisdə. Çox tövsiyə olunan şirkətli birbaşa ən rahat remote çıxma üsuludur. Bilmirəm. Maraqlanaram. Yenidən. Prosto onlar sizə 2000 avro istəyir ki, əziyyətlər heyf olmasın. Prosto bacarıqlarınız çox yaxşıdır. İş tapmamağınız biraz adam üzü. Çox sağ olun. Bacarıqlarım yaxşı olduğunu düşündüyünüzə sevindim. Ümid edirəm taparam. Anderson risklidir. Mən Polşada olanda apply etmişdim və internləri belə çox hard gəlirdi. Aziya şirkətləri nə yazılıb? Aziya şirkətləri Anderson'dan daha yaxşı. Doğrusu indi müraciət elədim. Vakansiyalardan birinə, ikisinə gözləyirəm cavab. Ya təcrübəni ilinin az olduğunu görəndə sonra intervyu dəvət eləmirlər. Bir də CyberSign var idi. CyberSign. Bura müraciət elədim deməli. Yerli şirkət idi. Bu vakansiyasına müraciət elədim. Zəng elədilər. Burada 3 il təcrübə tələb edirdilər. Doğrusu tələb elədikləri çoxu var məndə. Bir dənə mikroservis yoxdur burada. Docker filan var. Biraz CI/CD də bilirəm. Spring Security Best Practice'lər elə də yaxşı deyiləm, amma pis deyiləm, bilirəm. Testing də eyni şəkildə. Müraciət edədilər, ili öyrəndilər ki, 1 ildir. Dedilər, biz məsləhətləşib sizi texnik intervyu çağırmayacağımızı bildirəcəyik. Sadəcə sonra çağırmadılar. Yəqin az olduğu üçün. Amma gözləyirdim doğrusu buradan. Az rahat olarda bir gün bir dənə sətir kodda yazıb oturursan. Anderson deyirsiniz ki, orada hər gün bir sətir kodu yazıb oturursan. Yox, Azərbaycan bazarı banklar. Doğrusu mən də Azildə işlədiyim vaxtı mən bankda işləməmişim. Amma özəl şirkətdə task falan çox olurdu. Salam Əli, çox sağ ol. Belə. Onda multi-tradingdən davam edək. Doğrusu məqaləyə təzədən baxmaq istəmirəm, çünki oxşarını oxumuşuq. Fərqlərini də az çox bilirik. Deadlock'dan davam edək yenə. Bu qalsın, sonra baxarıq.
Okay. Deməli, how to avoid deadlock in Java? Deməli, is one of the popular question and flavor of season for multi-threading, asked mostly at senior level with lots of follow-up questions. Looks very basic, but most of the Java developers get stuck once you start going deeper. What is deadlock? Answer is simple. When two or more threads are waiting for each other to release the resource they need and get stuck for infinite time. The situation is called deadlock. It will only happen in case multitasking or multi-threading. Buradan da açaq. Öncə buradan oxuyaq, burada daha sadə yazdım. Deməli, deadlock üçün condition for deadlock, only one thread can have exclusive access to resource, mutual exclusion, hold and wait. At least one thread is holding a resource and is waiting for another resource. Non-primitive allocation, a resource is released only after the thread is done using it. Bunun ardınca SQL'de deadlock'a da baxarsan, tamam. SQL'de deadlock'a da baxaram. Mac'in parametreləri M3'dür. Bir də 18512 idi, səhv eləmirəmsə. Okay. Non-preemptive allocation, resource is released only after the thread is done using it. Circular wait, a chain of at least two threads, each one is holding one resource and waiting for another resource. Enforcing a strict order of on-lock equation prevent deadlock. Easy to do with small number of loops, may be hard to accomplish if there are many locks in different places. Deadlock detection, watchdog, thread interruption, not possible with synchronized, try lock operation, not possible with synchronized. Okay, bunu GPT ilə yazmışam, artıq bunu oxumaqdansa digərini oxumaq daha yaxşıdır. Okay. This code may have answers. My version is first I look at the code. If I see a nested synchronized block or calling one synchronized method from other or trying to get lock on different object, then there is a good chance of deadlock if developer is not very careful. Another way is to find it when you actually get deadlocked while running the application. Try to take a thread dump. In Linux, you can do this by the command kill 3. This will print status of all threads in application log file, and you can see which thread is locked on which object. You can analyze the thread dump with using tools like fastthread.io, which allows you to upload your thread dump and analyze it. Another way is to use G-console Visual VM. It will show you exactly which threads are getting locked on which object. If you are interested to learn, burada da kursu deyir. Okay.
Okay. Bunu saldı falan işte orada yazıldı. Neyse. Write a Java program that will result in deadlock. Once you answer the earlier question, you may ask you to write. They may ask you to write code which will result in deadlock in Java. Here is one of my version. Deməli, synchronize string, system print out, bir də synchronize integer ve bir şey. This method requests to log first string and then integer. Burada neyinir? Integer, daha sonra da string. This method also requests same log but in exactly opposite order. First integer, then string. This creates potential deadlock if one thread holds string log and other holds integer log, and they wait for each other. They wait for each other forever. String log, other holds integer log. Salam Oktay. If method 1 and method 2 both will be called by 2 or many threads, there is a good chance of deadlock, because if thread 1 acquires lock on string object while executing method 1, thread 2 acquires lock on integer object while running method 2. Both will be waiting for each other to release the lock on integer and string to produce further, which will never happen. Bu diagramda da gösterir. You can see that thread 1 wants the lock on object 2, which is held by thread 2, and thread 2 wants a lock on object 1, which is held by thread 1. Since no thread is willing to give up, there is a deadlock and Java program is stuck. Concurrent patterns, and if you are not similar with them. How to avoid deadlock in Java. Now the interviewer comes to the final part, one of the most important in my view: how to fix deadlock in code, or how to avoid deadlock in Java. If you have looked at above code carefully, then you may have figured out the real reason for deadlock is not multiple threads, but the way they are requesting a lock. If you provide ordered access, then the problem will be resolved. Here is my fixed version, which avoid deadlock, avoidance circular, wait with no preemption. Deməli, one of the four conditions which need for deadlock neyinir? Burada her ikisinde ardıcıl integer, sonra da string. Both methods are now requesting lock on same order, which integer and then string. You could have also done reverse, first string then integer. Problem as long as both methods are requesting inconsistent order. Now there would not be any deadlock because both methods are accessing lock on integer and string class literally in same order. So if thread R acquires a lock on integer object, then thread B will not proceed until thread R release integer lock. Bu başlamayacak. Bu string'e geldi, bu artık başlayacak. Yok, başlamayacak. String'e geldi. Yok, bu artık bir synchronizeden o birine keçəndə bu release olur. So, okay. Will not be blocked even if B holds string lock, because now thread B will not expect thread A to release integer lock to proceed further. Okay.
if I call those methods whole logs are gonna be is assume that I have to thread. Okay. First on integer, then inside string, single thread, string, then release integer. Multithreading ilə bağlı maraqlı bir tapşırıq verim. Olar. Ancaq əgər oxuyub bitirmisənsə. Əslində synchronized keyword-ə falan qədər çoxunu oxumuşam. Deadlock, sonra reentrant log, bir də wait, notify all falan bunlar qalıb. Qeyd edeyim, oxuyub bitirəndən sonra baxaram əgər çətin gəlsə. Deməli, 2 thread var. Yəqin ki, onda wait, notify logic istifadə olunacaq. Bu, bundan sonraki topiklərdir. Bildim, hə. Yəqin ki, wait, notify istifadə edəcək. Thread B, deməli, log acquire edəcək. Deməli, nə edəcək sonra? Tək ədədi çap edəcək. Daha sonra thread 2-ni notify edəcək. O da okey. İndi yəqin ki, yaza bilməyəcəm. Çünki bunları çoxdan oxumuşam, yadımdan çıxıb. Try wait. Amma bir dənə yoxlayım. Bəlkə də yaza bilərəm. Nə edir? Object lock edir. Some operation return value. Finalda unlock edir. Ha, ölüm sonra. Okay. Okay.
X'in bir dənə shared variable olmalıdır. Bunu necə yazardıq? Okay. Yox. Volatile field ola bilər, variable yox. Deməli, public void print okay. Hər console write-dan sonra 500 milisaniyə thread-i donduracaq. Okay. Bu yəni belə eləyir.
Okay. Ay yox, burada wait edir. Burada notify mı? Necə eləyirdik? Bu 500 milisaniyə gözlədik. Gözləyəndən sonra okay. Ay, nəsə heç yaxşı gəlmir. Bəs bunu print hamı. Lock eləyir. Print elədim. Else.
Gəlir bir dənə sıfırı çap eləyir, sonra is even. Ana bunları çünkü çağırmıram belə. Orada çağıracağım. Aa, oldu. Bunda niye olmadı? Fur'da oldu, bunda olmadı. Wild'da oldu, daha doğrusu bunda olmadı. Düzgün oldu, sadece olarak bu niye Fur'da işlemedi, bunda işledi. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Aa, güzel oldu. Oldu. Bir tane cipitten soruşaq ki düz yoxsa soruşaq. Ben de niye .NET-də Java'ya keçdiniz? Sadəcə maraqlıdır. Bilmirəm. Heç özüm də bilmirəm. Bir tane iş elanı var idi. Üniversiteden göndermiştiler. Orada Java istifadə edirdilər. Sonra mən də başladım Java öyrənməyə. İşte belə. Daha doğrusu Java bilirdim. Spring Boot öyrənməyə başladım. Belə. Trying to implement code where one thread prints out, other thread prints even numbers, but in sequential order. Is my correct? What is
deməli. Correct değil. You are mixing synchronized wait notify with brand new reentrant lock created inside each call. So it protects nothing shared. Using time wait and your odd even checks are flipped. What's wrong in your code? You create new reentrant lock inside print odd even. Each call gets its own lock, useless for inter-thread coordination. If you use a lock, make it shared field. Okay. You already use synchronize. This plus wait notify all. That's all alone is enough. Don't combine with reentrant lock. Use indefinite wait guard by while predicate to handle. Okay. Bu neyini? Eğer not our turn, try wait, catch exception, interrupt, return. Limitten böyücüsə break, notify all. Limitdən kiçikdirsə davam edirik. Əgər böləndə 2 bərabərsə, əgər bu 2-yə bərabərdirsə, wait. Bizim sıramız deyil. Buranı edəcək. Evet. Bu run edəndən sonra bu run olandan sonra neyini yer? Interrupt mı eləyir? Do not create a reentrant lock inside each method call. Use while, not if, around wait, await. Don't mix synchronize and reentrant lock in the same critical section. No time wait, just wait plus proper signaling. Timed waits cause unnecessary wake-ups, busy looping. No volatile static int when you already covered all access with same lock. O birisi cavabına necə baxa bilərik bunun? 2 dənə cavab vermişlər. Bu niyə belə nədir? Zaytka azalır deyə donur. Bir də bunu zaytka daha. Okay.
Burada da semafor istifadə edib. Nə deyir? Belə bir şey eləmək olar. Sonra reentrant log to condition. Deməli, nə burada? Counter'dı bu. Burada reentrant log condition even condition odd log new condition while true iken log edir. Even true'dusa nə edir? Yox. Even turn. Onu hardan baxır? Hə, buradan. Await edir. Signal edir və dayanır. Ay, anlamadım. Simple and solid. Deyirəm, yaxşı bu variantdır. N'dən kiçiykən even turn deyilsə wait edir. Burada da even turn'düsə wait edir. Sonra nə edir? Bu gəldi. Burada true elədi, notify all elədi. Bu notify oldan sonra artıq bu wait buradan wait getdi. Bunu check edir. Kiçiykən davam edir. Artıq bu even'de çap elədi, artırdı. Okey. Anlaşılandı. Anladım. Mən çox lazımsız kod yazmışam. Bildiyim hər şeyi buraya yazmaya çalışıyorum. Okey. Olsun. Bunu çəkəcək. Bu kod da qalsın. Burada da çap eləyək. Əslində mənim yazdığım da işləyir. Sadəcə olaraq burada səhvlər nədir? Volatile static ehtiyac yoxdur. Instance yaradırıq. Sonra nədir? Synchronize istifadə eləmişəm. 2 dənə ayrı log yaratmağıma ehtiyac yoxdur. Nə gərək var? Okey. Yaxşı, bunu bağlayaq. Bunu belə açaq. Nə oldu? Elə burada da qaldı.
Printerləri əks halda wait deyirik. 500 ehtiyac yoxdur. Artırıq, notify all. Hədə işləməlidir, niyə işləmir ki? Burada səhv olan nədir? Deməli, mən bunu yaxşı başa düşməmişim. You are mixing two log types. Each method is synchronized. Synchronized olduğu için and also grabs reentrant log. When you call wait, Java releases the monitor this, but keeps holding reentrant log. Then other thread enters synchronize method, but blocks on log. Okay. Əgər log silsəm, deməli buna ehtiyac yoxdur. Dondu mu? Dondu. Sadəcə mən bu logu silsəm, digər necə xəbərdar olacaq? Bir, 0, 1, 2, 3, 4. Bu düzdür ama Deməli, başa düşdük. Evet, həm log, həm synchronize istifadə edədiyim üçün bu wait gəlir synchronize'dan deməli logunu release edir. Sadəcə olaraq digər log nə edir? Problemə səbəb olur. Qoymur ki, digər işləsin. Yaxşı. Bu niye donuruyor? Niye donuruyor bu? Yani bu düz olmalıdır da. Still incorrect. The problem you use if instead of while around wait. Wrong turn wake ups will break ordering. You wait before changing state. That stalls progress and makes wakes fragile. Notify all in the else branch inside of after you change the turn. Anlamıyorum. Okay, if hissəsini başa düşdük. You use if instead of while around wait. If necə wrong
Yanlış wake up'a sebep olabilir ki. You wait before changing state. You wait. Before changing state, you wait. Change state, then wait. Niye wait edirəm burada? Okay. Eyni şeyi yazmışam da mən də. Oy, amma bu hələ də rana davam edir. Niye? Üçündə yazmanın nə mənası var? Məndəki də bu while içərisində çəkiləyir. Dayanmır. Düşünürüm. Liveness bug. When reach limit, one thread exists its while loop and return without waking other thread, which may still be stuck in wait. Okay. Break.
Sonunda da bir dənə notify ol lazımdır. Ki mən artıq dayandım, sən də dayan. Dayanmır. Neyse, bir dənə 5 dəqiqəlik bir dənə break eləyək. Təzən geri qayıdıb buna baxacağım. Geldik. Gökten neyse finir. Let's see. Neyinlerik? Əgər dan böyüksə neyinlerik?
Burada deyirik. Bütün bloku ama ehtiyac yoxdur. Bir dənə wait hardadır, onu götürək. Sondakı notify neyini? Deyir ki, bu while bitdi, sən də bit. Hələ də bu davam edir onu eləməyə. Niye? Check edirəm, print edirəm. Sonra da nə edirəm? Double check after wake. Hə, bu wake up edəndən sonra harda wake edir? Bizdə. Else. Wait. Bu wait. Ha. Mən bu wait'dən sonra check eləməliyim. Düzdür. Məqsəd hamısını başa düşək. Wait'dən sonra da check elədim, onu dayanmır. Bir dənə notify yazım. Yine dayanmadı. Bu neyindir? Wait while it's not even. Yani bunun sırası değilse gözlə. Biz nə edirik? Əgər bunun sırasıdırsa, gəl nə deyirik? Hə. Buna görə deyir ki, if'in yerinə while istifadə elə. Okay, nə deyirdi? Bizə harada deyirdi? Use while, not if, around white to handle spurious wake up and recheck the predicate. Okay. Okay. Problem ondadır ki, biz şərtimiz ödənirmi deyə if-lə check edirik. Şərtimizin ödənmədiyi müddətcə gözləməliyik. While bizim şərtimiz ödənmədikcə biz gözləməliyik. Şərtimiz ödənəndə notify eləməliyik. Biz burada case'i düz qurmamışıq. Şərtimiz ödənmirsə, while şərtimiz ödənmirsə və A da limitdən kiçikdirsə, nə edirik? Gözləyirik.
Try wait. Şərtimiz ödənmirsə wait edirik. Daha sonra həmən bir dənə check edirik. Break deyirik. Bu while'a görə mən loop'a düşürdüm. While loop and returns without waking other thread, which may still be stuck in wait. Never gets final notify all. So it blocks forever and your program never terminate. Şərtim ödənmədiyi müddətcə gözləyirəm. Daha sonra yoxlayıram ki, əgər beləsə break edirəm. Və həmən getdi. Yenə şərtim ödənmədiyi müddətcə gözləyəcəm. Yaxşı yazaq. While şərtim ödənmirsə gözləyirəm. Şərtim ödənmirsə gözləyirəm. Şərtim ödənmirsə gözləyirəm. Və şərtim ödənəndən sonra print out edirəm, artırıram. Öncə check edirəm. Nə fərqi var? Çünki oradan bir dənə artır gəlir. Oradan bir dənə artır gəlir axı. Bir dənə artır gəlir, onu təzədən check edirəm. Okay. Well, try wait. So, nə? While'ın çölündə if check edirəm, break edirəm, print notify all. Synchronize'ın çölündə də bir dənə notify all çağırırım. Mənə demək ki, bu burada qalır da. Buna görə olmasın. Ya buna görə necə olsun? Yox, buna görə deyil. Başqa belə də yazaq. Problem nədir? Ne? Burada wait eləmir axı. Burada niyə join eləmir?
limit print even kiçiyken ve farklıyken try wait catch okay ve beraber ise break out plus notify all. Burada neyini? Public synchronized void. Küçükken ve beraber iken wait edir. Şart ödənmirsə heç nə. Bu niyə loopdan çıxmır bəs? Numbers limit loop and not exit. İndi dayandı. Ayda. Bütün problem burada for loop yazmamız yüzünden imiş. Oy. Bütün problem o for loop yüzünden idi. Okay, başa düşdük. Onda gəl əvvəlki vəziyyətə qaytaraq. Okay. Alo. Now everything works well. I still do not is my code correct? Artıq file çeker. İyi olması but still not correct. If around wait instead of while. Niye if istifadə edeyim ki? Spurious wake ups happen. If with if a thread can wake up, skip the check and print out the turn. Always guard wait with while. Wait loop. Inside else branch. Before changing the state, waking others before you change shared state. Bunu da buraya koymaq lazım değil deyir.
Wait notify ikisini bir yerdə niyə çağırırsan? Wait-lə həmişə while işlətməliyim. İndi bundan kodda kiçik məlumat verə bilərsiniz. Yuxarıda deməli Əli yazıb ki, multithreading ilə bağlı bir sual. Həmin sualı həll etməyə çalışırıq. 2 thread olacaq. Biri cüt, digəri tək-tək ardıcıl şəkildə çap edəcək. Əslində yazmışıq. Sadəcə olaraq yaxşı yazmağa çalışırıq. Okay. Gəlin, soruşaq ki, biz həmişə wait ilə bir yerdə while işlətməliyik. Wait while loop in Java multi-threading. Gözləyirəm və bir dəfə yoxlayıram. Ona görə problem yarana bilər. Ona görə daima check eləməlisən gözləyərkən. Ona görə wait while-ın içərisində olacaq. Elə başa düşək. No. Okay. While A böl 2 fərqlidir sıfırdan. Yəni bunun sırası deyil ikən gözlə. Sırası deyil ikən gözlə. Sıran gələndə print out elə. Check elə. Daha doğrusu birinci check elə. Sonra print out elə. Artır. Notify ol elə. Sıran gələnə qədər check elə ki, sən sıran gəlibmi? Eləmi? While baxaq. Sıran gələnə qədər check elə. Daha sonra condition ödənib ödənmədiyini check elə. Print elə. Artır. Digərini notify elə. Mən sizinlə necə əlaqə saxlaya bilərəm? Bu sahə ilə bağlı suallarım var. İş tapmaq periodu falan. Əslində hazırda mən də işsizəm. İş tapmağa çalışıram. Suallarınızı buyurun, buradan qeyd edə bilərsiniz. Ya da Instagramdan soruşa bilərsiniz. Amma mən iş tapmaqla bağlı sizə necə kömək edeyim? Salam Afər xanım, işiniz avanda olsun. Çox sağ olun. Okay, başa düşdük. Bir də bu sualı aydınlaşdıraq. So, writing wait inside while loop means that this thread will wait until
Condition do not met. Exactly, okay. Başa düşmüşük while-la wait-in istifadəsi. İş tapmaq deyil, yəni siz işə girib sonra ayrılmışsınız, biraz təcrübəniz var deyə. Nə iş üçün internship istəyirlər, hə? Çox şirkət iş təcrübəsi tələb edir. Mən bir-iki dənə görmüşdüm təcrübə proqramına bağlı elan. Sizin qarşınıza çıxıb, bilmirəm. İndi onu tapsam sizə göstərirəm. Okay. Bu iş tapmaq üçün təcrübə proqramı. Təqaüdü və ödənişsiz peşə təlimi təcrübə proqramı. Belə bir şey var. Siz öz üzərinizdə işləyib junior vakansiyanın ya da təcrübə proqramlarına müraciət edə bilərsiniz. Narahat olmayın, suallarınızı verə bilərsiniz. Normaldır. Internship üçün bilmirəm, normalda bir-iki dənə sual bilmək, bir-iki dənə texnologiya bilməyinizi istəyirlər. Sonra da məsələn Java, Spring Boot falan biləsiniz məsələn ki, təcrübə proqramına başlayasınız. Bəzən ola bilər ki, təcrübə proqramı üçün təcrübə istəyirlər. Bu çox dəxilsizdir, təəssüf ki var. Amma çox vaxt istəməməlidirlər. LinkedIn-də də qarşıma çıxmışdı. Maraqlanın oradan tələb olunan deməli, bacarıqları inkişaf etdirməyə çalışın. Sonra da təcrübə proqramlarına müraciət edin. Bəli, mən də self-study ilə hazırlaşmışdım. Kurslara falan baxın. Bir yerdən başlayın, sonra ardı gələcək. Buyurun, siz də sağ olun. Okay. Kod nə? Kod stara. Azərbaycanda kurs. Elə mən də adnəsində IT oxuyuram. Əla. Burada hansı kursa girirsiniz? Java backend'ə. Üçüncü kursunuz. Əla. Uğurlar sizə. Bir çox təcrübə proqramında tələb olunan şeylər öyrədilər. Java, Spring Boot, SQL, REST API, yəni belə yazıblar. Siz də öz üzərinizdə işləyin. Demək olar təcrübə proqramında elə bunlar tələb olunur. Yanvar, fevral ayında olur təcrübə proqramları çox. Bir də yayda olurlar. Yayda daha çox olur. LinkedIn-də izləyin. İnşallah qarşınıza çıxdıqca tapacaqsınız
Əla. Okey. Biz deadlock'un yarama və necə həll edə bilərik, onu da öyrəndik. Synchronize block iç-içə yazılanda məsələn, ola bilər ki, deadlock yaransın. İki fərqli metodda, məsələn, bu şəkildə yazılsa, bunu diqqətli olmaq lazımdır ki, problem yaranmasın. Həll üsulunu da öyrəndik. Deadlock da getdi. Okay, bu da kursdur. Sonra burada nə var? Bu notify all falan, bunlar indi bizə lazımdır. Bayaq yazdığımız taskda var idi. Bunları saxlayaq. Bu da dursun. Bu nədir? Difference between atomic, string immutable final, concurrency, concurrent hash map, nədir? How to implement thread. Gedək buradan. Bunu bilirik, sadəcə oxuyaq yəni də. ChatGPT-nin köməyini öyrənmişsiniz. ChatGPT-ni də istifadə etmişəm. Kursda baxmışam. Lazım olanda sual, məsələn, Google-dan da axtarsınız. Amma ChatGPT ilə çox da öyrənməyə çalışmayın. Mən də bir ara çox istifadə edirdim. Öyrənərkən bəzən yaxşıdır, bəzən pisdir. O da sualları necə verdiyinizdən asılıdır. Yaxşı sual verə bilirsinizsə, yaxşı da izah edəcək. Amma çox dərin mövzulara gedəndə, məsələn, yaxşı izah eləməyə bilər. Thread mövzusunda keçən dəfə, məsələn, bizdə problem yaratdı. Yayında da istifadə elədik. Yaxşı izah eləmədi. Sual verdim ki, belə olmalı deyil. Düzəltməyə çalışanda ChatGPT-nin nəsə başlayır artıq sən deyənə inanmağa. Ona görə də yaxşıdır. Udemy'dən də baxmışdım kursa. YouTube'dan da çox yaxşı kontentlər var. Java öyrənirsinizsə, YouTube'da mənim baxdığım əsas kanal hansıydı, adı yadımdan çıxdı. Neydi? Bovaliydi, neydi? Buydu. Bu kanal yaxşıdır. Mən Spring Security, bir də Spring Boot. Bununla bağlı bir iki dənə videosuna baxmışdım. Yeni başlayanda tez sürətli necə, məsələn, REST API implement etmək olar. Çox yaxşı izah eləmişdi. Bu kanala baxa bilərsiniz. Çox yaxşıdır. Mən çox bəyənirəm. Bir də neydi? Amigos Code. Burada da baxıram. Bu da pis deyil. ChatGPT arada yaxşı cavablar vermir. Heyif ki, İngilizcəm o qədər deyil ki, xaricilərə baxam. Doğrusu mən türkcə heç YouTube'dan kanala falan baxmamışam. Ona görə bir şey deyə bilməyəcəm. Çalışın İngilizcənizin də üstündə durun, inkişaf edin. Çünki mənbələr çoxu İngilizcədir. Bir tablar bağlanır və bitir. Mən də sevinirəm.
How to implement thread in Java? Sadəcə biraz Azərbaycan şirkətlərində fərqli yanaşmadır. Türklərdə fərqli deyə baxmadım. Mən universitetin birinci illərində türkcə baxırdım. Sadəcə olaraq sonra yoruldum. Onda da C# baxırdım. Bilmədim hansı kanal idi. Yadımdan çıxıb. Bəzi izahları yaxşı idi. Məsələn, memory ilə bağlı izah idi. Bəyənmişdim. Davam elədim. Sonra türklərin xoşum gəlməyən, məsələn, inheritance-də bunu miras alma deyə tərcümə edir. Niyə tərcümə edirsən? Normal inheritance-də getsin də. O da bəzən çaşqınlıq yaradır. Sadəcə biraz Azərbaycan şirkətlərində, okey, onu oxuduq. Belə. Okay, getdik burada. How to implement thread in Java? In my opinion, thread is one of the most important features of Java programming language, which helped it to become the most popular programming language. I remember when I first started learning Java in one of programming classes in India, how important thread was portrayed and how much emphasis is given on a clear understanding of multi-threading. It's still popular and one of most sought after skills in Java programmer. Because writing concurrent multi-threaded applications in Java is challenging, despite Java providing excellent support at language level using synchronized and volatile keyboard. The main problem with using multiple threads and writing multi-threaded code is issues related to concurrency, deadlock, live lock, and race condition. It takes a lot of effort to implement multi-threading concurrently in Java application. Getdim sizə bir daha. Sağ olun oğlanlar. Çox sağ olun. Sizə də uğurlar. Okay. In this core Java tutorial, I will share my experience on different ways implementing thread. Okay. How to make thread in Java? There are two ways of implementing thread in Java: by extending thread class or by implementing runnable interface. Before we go into implementation detail, I just like to cover when we use thread in Java. So we use thread if we want some part of code is executed parallel and we put that code inside run method of either thread class or runnable interface. Actually, public void run method is defined in the runnable interface, and since thread class implements runnable interface, it gets this method automatically. I remember by first Java multi-threading example, which was an animation program where multiple threads were used in applet to create animation of words falling from top left, middle and top right to the page. That was pretty exciting at the time because till then I only know a program which takes input from command prompt and print out on command prompt. Burada da Hello World example-ını göstərir. Elə bildim bayaq dedik, yuxarıdan aşağıdan düşən sözləri göstərəcək. Java thread tutorial and example. So when interview question, now the interview question, which way of implementing thread is better? Extending thread class or implementing runnable method?
in my opinion, implementing runnable is better because in Java we can only extend one class. So if we extend thread class, we cannot extend any other class. While by implementing runnable interface, we still have the option open with us. Second reason which makes sense to me is more on OPS concept. According to OPS, if we extend a class, we provide some new features or functionalities. So if the purpose is just to use the run method, how to define code is better to use purpose run method. To define code is just better to use runnable interface. Yuxum gəlir yavaşdan. Uzun mövzudur, amma az qaldı. Bitirmək üzrəyik. Bundan sonra baxacağıq şeyə. Bu weight, sleep, yield. Bunlara baxacağıq. Bugün bir dənə bu hissəni bitirək. Bitəcək. If you are still not convinced on why implementing runnable is better than extending the thread class for creating threads in Java, I think it's time you should read this article. Okay. Deməli, new thread start deyəndə runnable notify, object notify all, wait, thread sleep, thread finish execution terminated. Deməli, object wait sleep timed waiting, əgər exception baş verirsə olur terminate, time elapsed regain monitor log or spurious wake up blocked. Bayaq bizim başımıza gəldi. If yazmışdıq while yerinə wait'dən. Sonra notify all deyəndə runnable'a qayıdır, təzədən run vəziyyətinə. Waitingdə nə olur? Exception'da dedik ki wait, object wait və park wait eləyir. Amma wait sleep'də timed wait. Bunlarda nə edir? Wait eləyir. Yenə əgər exception terminate, regain monitor log or spurious wake up olur nə? Blocked. Notify'da da təzədən özünə qayıdır. Waiting to enter monitor blocked ola bilər. Entered monitor heç nə təzədən runnable vəziyyətinə qayıdır. So first step is complete. You have implemented thread by now. Next step is to actually create object of thread class and start it. This will create a separate path of execution parallel to main thread. Java thread is state-based, so it remains in predefined state at any given time. And state transition occurs by calling different thread methods. So when you create object of your class which has implemented runnable or extend thread, you just create an object of thread class. Thread will not start until you call the start method of Java thread class. This is shown clearly in above thread state transition diagram in Java. It is now in new state. When we call start method, Java virtual machine execute run method of that thread class, it goes into runnable state. Now it's up to the thread scheduler to assign CPU to this thread. From here on, it can either
complete its execution and go to terminated state, or can go to waiting, timed waiting, and blocked state. By the way, if you notice, when we call start method, it eventually calls the run method. Can anybody guess what will happen if we call run method directly instead of calling thread method? Heç nəndə baş verir. Təzə thread yaradıb başlatmaq əvəzinə elə olduğu yerdə də başladır. Yəni thread yaratmır. Concurrently run eləmir. Oy. Niyə bura getdik? That's another popular multi-threading interview question, and answer is simple here. Simple. There would be no error or exception. Run method will simply be executed in the same thread, and new thread will not be created. Another follow-up question would be, what will happen if you call start method twice in same thread object? What will happen? Yazıb. This line will throw illegal thread state exception. Runnable'da sən də runnable set etməyə çalışırsan. Implementing thread by extending thread class, my thread. Runnable. Implementing thread by implementing runnable interface. Starting thread in Java, my thread, my runnable. Thread created, not started. Thread started, but now started now, but not running. Necə olur? Bu nə deməkdir? Thread started now, but not running. Necə start elədin də? Starting thread in Java. Thread created, not started. Thread created again. Thread started, but not running. Nə deməkdir? It's not guaranteed that thread my thread will start before thread my runnable. It depends upon thread scheduler. Thread will be set to go on dead state when execution of run method finished, and you cannot start that thread again. Okay. Birinci bunu başladıram. Axı. Which thread will be at running state first? Reordering var. Ne var? Key facts about Java thread scheduling. Start tells JVM to create new thread and put it into ready to run pool, runnable. The operating thread scheduler decides which thread actually enters running state. Okay, runnable pool, ready to run. Runnable pool'a koyur, start. Operating system scheduler'da qərar verir ki, bu ready to run, runnable pool'dan mən hansını götürüb running state'ə assign edə bilərəm. You cannot predict or guarantee which one runs first, my thread or my runnable. It may vary across runs, JVMs or operating systems. What you can guarantee, both will eventually run. Each thread will
print its message once, the main thread may even continue running in parallel. Okay, başa düşdük. Becomes runnable, ready to run pull. And operating system qərar verir ki, hansını birinci run eləsin. Okay, başa düşdük. Əla, yaxşı ki oxuduq bunu da. Hardadır? İndi baxaq, görək hansı hissəyə baxmalıyıq. Thread-lə runnable-a baxdıq indi. Təzədən baxaqmı? Buradakına. Thread in Java is an independent path of execution that used to run two tasks in parallel. When two threads run in parallel, that's called multi-threading in Java. Deməli, thread class, synchronize keyword, volatile, and final keyword make writing concurrent program easier in Java than any other programming language like C++. Being multi-threaded is also a reason for Java's popularity and being the #1 programming language. On the other hand, if your program divides a task between two threads, it also brings a lot of programming challenges and issues related to synchronization, deadlock, thread safety, and race condition. In short answer to this question, what is thread can be given. Thread is a class in Java, but also a way to execute something in parallel independently in Java. Requires task that is executed by this thread independently, and that task can either be runnable or callable, which we will see in the next section along with an example of how to use multiple thread in Java. Difference between thread and runnable in Java, also popular thread interview question. Okay. Runnable represents a task in Java that's executed by thread. Runnable is an interface, bunu bilirik, defines only one method called run. When thread is started in Java by using thread start method, it calls run method of runnable task, which was passed to thread during creation. Code written inside run method is executed by this newly created thread. Since the thread method internally calls the run method, it has been how to pronounce that among Java programmers. That's why not directly called the run method. This is also asked as what is the difference between start and run method in Java? Well, when you call runnable interface run method directly, new thread will be created. No new thread will be created, and task defined inside run method is executed by calling thread. Thread lifecycle mövzusuna baxmısan, thread lifecycle threadin state'inin dəyişməsi ilə bağlı olan hissəyə elə bayaq baxdıq. Bu hissəni deyirsən, new, runnable, running, waiting, block, terminated state'ləri, yoxsa life cycle dedin amma.
There's another interface added Java 1.5 called callable, which can also be used in place of runnable interface in Java. The callable provides additional functionality over runnable in terms of returning the result of computation. Since the return type of run method is void, it cannot return anything, which is something necessary. On the other hand, callable interface defines call method, which has a return type as future, which can be used to return result of computation from thread in Java. You can also see these Java concurrency multithreading course to learn more about runnable, callable, and other concurrence classes in Java. Okay, mən bundan xəbərim yox idi. Callable. Call throws exception, call return result, future, vesaire. Here is a simple example of thread in Java. In this Java program, we create two thread objects and pass them to different runnable instances, which are implemented using the anonymous class in Java. We have also provided names to each thread as thread A, thread B. The name is optional, and if you don't give the name, Java will automatically provide default name for your thread, like thread 0 and thread 1. When we start thread using start method, it calls run method, which has code for printing name for thread name of thread 2 times for thread A, 3 times for thread B. 2 dəfə gəlir bunu, 3 dəfə də gəlir bunu, start edirik. Okay. That's all on what's thread in Java, what runnable, how to use thread. Okay, sağ ol. Deməli, aşağı yuxarı belə idi. Buradakı diagram biraz qarışıq gəldi mənə. Onda bir dənə baxaq. Thread life cycle in Java. Sən deyəsən tutorials point'dəki diaqramı atmışdın biz təzə başlayanda. Belə bir şey idi o da. Start, new, get the runnable, run to, ready to run pull'a. Sonra JVM bunu ready to run pull'a atır. Operating sistemdə decide edir ki, hansını o pulldan götürüb run eləsin. Onların deməli nə idi? Prioritysinə əsasən run çağırır, running eləyir və sleep, wait eləyəndə waiting vəziyyətinə keçir. Notify deyəndə təzədən qayıdır running vəziyyətinə. Bitəndə exception atanda dead olur ya da belə. İşini bitirdi, new'dan dead olur. Oops. Okay. Deadlock'a biz baxdıq, hə? Hə, deadlock'a baxdıq. Thread runnable interface. Buna da baxdıq. Thread runnable interface. Start run method. Bunları da bilirik. Start and run arasındakı fərqi. 2 dəfə mi bunu açmışıq? Top 5 concurrency courses. Thread runnable. What happens before? Double check. Okay. Bunu bilirik. Thread extend thread class can be implemented by any class. Creates new instance of thread per task.
can be shared among multiple threads. Ay. No new thread is created. Main thread will be stuck while performing time-consuming tasks like if your call run method directly. Start run. Start creates new thread while run doesn't create. Okay, bu gitti. Happens before. Okay, bu thread runnable bir de okuyup bu double check'i falan bakıp sonra notify ilə sabah davam edeyim onda. Belə. Belə uşaqlar. Burada yekunlaşdıraq. Sabah qaldığımız yerdən davam edəcəyik. Sabah deməli baxacağıq. Burada qalan son 3 bu məqaləyə, artikla daha doğrusu. Ardından da eyni şeydir hər ikisi. Nə fərqi var. Daha sonra da heç nə. Gələcək, notify, wait filan bunlara. Ümid edirəm onunla da doğrusu onunla da bitmir. Ondan sonra da reentrant bloku filan var. Sonra da yavaş-yavaş çalışacağıq. Multithreading'i bağlayaq. Belə. Sağ olun. Yaxşı ki gəldiniz. Maraqlı oldu. Sabah yenidən görüşəndək hələlik özünüzə yaxşı baxın. Bay bay.